Bir hissə çəkmişəm, qeyd eləmişəm orada Cəfər Namik Kəmalın oğlu Anar bəyin işi və təbii ki İlham Namik Kəmalın qardaşı oğludur da, Cəfər Namik Kəmalın oğlu. İlham müəllim çox maraqlı məqamlara toxundu. Birinci, Anar bəyin adını qoyub və o deyir ki, o çoxdan bu sahə ilə məşğuldur. İlham müəllim çoxdan məşğul olur da, hə? Bilirsiniz, Anar həm rəssamdır, həm zərgərdir, həm də müasir dünya görüşə malik olan şəxsdir. Əlbəli, şəxsdir, insandır, əlbəttə. Ona görə deyirsiniz, indi bu heç bir bu sərgi heç kimin sərgisinə oxşamır. Nə deyirlər, tam ayrıdır. Mən yəni bu səpkili mən sizə səmimi deyim, ona görə əmi kimi demirəm, deyim ki, heç belə bir sərgi, mən heç xarici dövlətlərdə də görməmişəm ki, belə bu səpkili sərgilər var, yəni rəssamın, zərgərin öz təxəyyülü, onun dünya görüşü əks olunur. Ona görə də bu bizim Çingiz Ələsgərli də bizim yəni yazıcıdır, dramaturqdır, jurnalistdir. O da çox maraqlı bir kitab yazıb ki, nəyənə tərdiyələr, naxışlarda yaşayan etüd. Çox güzel maraqlıdır. Və bu kitabın təqdimatıdır. Mənə belə ki, bu təqdimatda da iştirak edirsinizsə, çox bizdə təşəkkür edirəm. Çox gözəldir və mən deyim ki, çox şaxəlidir bu adam. Həm o naxışlar, həm o rəsm işlər, həm mənim qeyd elədi. Möhtəşəm bir işdir, həqiqətən. Çox sağ olun. Var olun, həm mənim. Sağ olun. Sağ olun. İlham müəllimin qardaşının oğlu sərgisindəyik. Cəfər Namik Kəmalın oğlu Anar bəyin. Möhtəşəm işlədir. Bunun üzərə böyük bir əmək, illər sərf edir. Tək bu deyil, başqa sərgilər də var. Onu çəkəcəyik.